Elnur mənim tanış edim sizi dostlarımla. Tamar əsgər yoldaşım, xanımı Günay xanım. Elnur mənim dostumuz. Anar. Anar. Şad ol. Sə yaxşı istirahətlərlə gedin. Sağ ol. Baxışla. Sağ ol. Günay. Odur. Kim odur? Heç nə, başqa söhbətdir. Günay xanımın heç şəfi yoxdur deyəsən. Yox, sadəcə bir neçə gündə ailəmlə danışa bilmirəm ona görə. İstəsən mənim telefonumdan zəng eləyə bilərsən. Olar. Təbii ki. İndi gəlirəm mən. Həh, danışa bilmirəm. Heç nə. Sahib olsun. Bunlar kimdir? Axıram boşqalmamsın. Sən ayıb olsun. Bu nə sözlərdir mənə deyirsən? Nəsə problem var? Ələ, Günar? Nə olur Günar? Niyə ağlayırsan? Necə yəni? Sən nə danışırsan? Günay, nə olub? Günay. Nur. Allah Alo. Bəli. Ha, gülü. Nə? Allah onun bəlasını versin. Harada yıxılıb? Yaxşı, gəlin birazdan. Mama yandayım, gəlin.
Çox sağ ol xəbər verdiyin üçün. Nə olub ay qızım, yenə kim yıxılıb? Kim yıxılacaq, başı batmış Cavad. Yenə içib məhəllədə qapının ağzında konsert verir qonşulara. Yadır elədi mənə. Qızım, sən çoxdan biyabı olmuşdun. Cavada dedik, getmə, valideynlərinizi eşitmədiniz. Vaxtında eşitmirsin, sonra da belə, özü yıxılan ağlamaz. Yenə əvvəl evdə içirdi, indi bütün günü məhəllədə içir, o yana, bu yana. İndi mənə zəhk gəldi, görək. Ana, haradasan? İşdəyəm, oğlum. Haralar qasın, sən dərsən. Mən də buradayım, gəldim oraya. Gəl, gəl. Gəl. Gəlin olar mı? Gəl, ay bala, haradasan, neçə vaxtı səni heç görmürəm. Maşallah, maşallah. Gəl görüm, ay bala, gəl, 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 gəl. Gəl, çoxdan da sizi görmürəm. Oğul. Heç nəvə qət tələsirəm, cavab yoxum. Qonşular yorulub başına çıxıyım. Sizinki də olmadı, yaxşı. Dur, gedək görək, nə indirik? Maruz, gelin. Uşaqdan bu ayət ol. Yaxşı, gəl, anam danışaq. Öncə sən geçsən yaxşı. Sən günaylardan tanımsan. Günay məhsul aramızda olanları danışın. Bana şərət bağlı da bilmək. Sən də danışsan, nə şey? Günay həyat bu elə şey eləməz. Çox saf qız. Sən birinci sualıma cavab ver. Haradan tanımsan, kimsən? Özünü atmaq istəyirdi sən onu evdən qovan gün. Mən qoymadım. Deyinəmək istəyirdi? Özünü binadan atmaq istəyirdi. Mən qoymadım. Neysə, geç o. Mən sənin yerində olsaydım, gedib bu işi araşdırardım. Bu işin arxasında kimin olduğunu biləndən sonra da gev cəzasını verərdim. Sən mənim yerimdə olmağa çalışma, yaxşı. Mən özüm bilirəm, deyirəm. Nə də ki, durur burada mənə ağıl verim. Səni deyirlər, səni deyirlər, bütün kafelərdə səni deyirlər. Tüssənə gəlsən, ay yav olsun, keç səri gətirəm, təkərlə kələ! Gətirəm! Tanrı! Bırak! Bırak özüm gidin! Yere! Ay Kamil! Sen de geldin sen de. Ne dersen? Damdan çaydan lan. Tüm olsun. Ayıb deyil sənə. Biyabır eləmsən, bizi də, özünü də, ailəni də, uşağını da. Kamil. Bacarmıram, Kamil, bacarmıram. Dərk edə bilmirəm. Kafirlər də qovurlar məni, söylürlər. Elə bilirsiniz, xoşdu mənim üçün bu. Qaldıra bilmirəm. Amma əlimdə dur. Sən kimə deyirsən, ey bunları? Kimə deyirsən bunları, Cavad? Bacar buram, başa düş, bacar buram. Mən də istəyirəm dərkindi, bacar buram amma. Cavad, sən başa düşürsən ki, zəhrimarın üzbatından nə qədər gül kimi ailələr dağılıbdır, hə? Nə qədər uşaqlar yetim qalıb?
Sən başa düşürsən bunları? Bilirsən bunu? Sənin də gül kimi ailən var, uşağın var. Bu zəhrimar nədir, qurşanmısan, ata bilmirsən? At bu zəhrimarı, gəl yığışla sənin evinə. Nə qədər olar axı? Nə qədər olar? Nədir bu zəhrimar? Mən də başa düşürəm, kişinin başına iş gələr. Amma bu qədər də yoxda cavab. Nəysə, Fidan, apar bunu yatsın. Aylandı xəbər elə, gəlin özüm bir söhbət edeyim bundan. Dur. Ayəsindən xəbər eləyərsən, gəlin bir də söhbət eləyəm. Oğlum, sən də özvələ. Yox, lazım deyil, gəlməyin. Oldu, sağ ol. Mən gedirəm. Ürəyini partlatdığın ananla görüş. Rədd ol burdan. Bir də səni görməyim. Ata, sən nə danışırsan? Buran, mən nə olaydım? Mənə görə oldu. Mənim danışıqım eşitdi. Aycan qaqaş. Dedan, salam. Salam, necəsən? Nə danışırsan? Aydan xəbərləşdirdim, mərkədə şəkildə toplaşdım. Ay Allah, nə pis oldu indi günah. Allah bilə nə vəziyyətdədir. Özbə gəl. Elnur, özvə gəl. Gəl bizə, mən evdəyəm. Gözləyirəm səni. Yaxşı qaqaş. Bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə. Wonderland Uşaq Əyləncə Mərkəzi. Görüntülü əlillik verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bugün çox aktual bir problemdir. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlük əllə çevrilər. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir.
Savad hardadır görmədim. Heç nə, içəridə zəhərlənib yatıb. Bu vaxtda? Yəni piyan gəlib evə. Həmişəki halıdır da bilmirsən onu. Gül kimi uşaq idi özünün əkinə qoyub. Odur gül kimi. Nə mənə baxır, nə uşağa. Qohum qonşu içində bir abur olmuş. Qoy biraz mənim başım açılsın, özüm danışacağım o ilə. Sən dinləyəndir, özündə deyil yaxır baxma. Dinləməlidir. Dinləyəcəkdir. Sənin dərdin burdan, Cavad burdan. Ailə məsələləri mən öldürəcək. Yaxşı, gedim çay gətirim, çay içək. Söhbətimizi davam etdirək, yaxşı olur. Öncələ. Nə oldu? Hələ keçsin deyə bilməli. Hal-hazırda yatır. Yəqin ki, böyük stres keçirir. Ondan sonra belə olur. Siz nəyəsiniz? Mən tanışıyam. Anası rəhmətə gedib. Bəlkə ondan ola bilər. Böyük ehtimal ondan bağlıdır. Sizdə əgər qohumların əlaqə nömrəsi varsa, əlaqə saxlasaz yaxşı olur. Hər şey ola bilər. Başa düşdüm. Bəs yanına girə bilərəm? Hal-hazırda yatıb. Girin, amma çox qalmayın. Başa düşdüm, çox sağ olun. Hara gedirsən? Ata, sən heç bir güzələmədin. Mən düzgün olanı elədim. Günayın başına gələnlərdə onun heç bir günahı yoxdur. Kimdə onunla üz döndərsə, sən onunla üz döndərməməliydin. Çünki o sənin qızındır. Mənə ağıl öyrədirsən? Ata, mən sənə qarşı heç o hürmətsiz deyiləməmişəm. Amma sən günayı evə qaytarmasan, mən anamın yasından sonra evdən çıxıb gedirəm. Mənə şərt qoyursan? Mən sadəcə sənin sözümü dedim. Sən bu qədər daş qəlbli deyildin. Çox heyif. Günayın başçısınız. Mən Günayın bir tanışıyam. Mən evdən çıxanda o halı pis oldu, huşunu itirdi. Götürüb gətirmişəm xəstəxanaya. Bilmirəm nə olub, amma dedilər ki, qohumlarından birinə zəng eləyim, məndə də sizin nömrəniz var idi. Belə mən yanındayım. İndi neftçilər də Xəzər klinikasındadır. Göz dürüm, gəl. Çox pisdir, xəstəxanadadır. Mən heç yerə getmirəm. Gedirsən, özüm get. Sən necə atasan? Anam bu, sənin bu vəziyyətini görsəydi, doğrudan da ürəyi partlayıb ölərdi. Mən özüm gedərəm.
Ayıldın? Hə, ayıldım. Bir gün bu zəhrin var içməyəsən olmaz. Bəsizdə başımı yerə xarab eləmə. Donun qonşu içində bir abur eləmsə nə bizi? Bəsizdə başımı xarab eləmə. Adam oldu, heyvanın biri heyvan. Heyvan özürsən, heyvan! Elnur, qurban ol. Elnur, bırax, içkilidir. Elnur, qurban ol. Elnur. Elnur, bırax. Elnur. Elnur sən. Ay Elnur, bırax. Elnur, yaxşı da yap. Elnur. Elnur. Elnur, özə gəl. Elnur, bırax. Elnur, özə gəl. Elnur. Elnur. Sənə deyirəm, yıxışır özünü, yoxsa o qolları belə tapmayacaqsın. Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonderland Uşaq Əyləncə Mərkəzi. Onurğa əlməsi, skalyoz və kifozlar vaxtında aşkarlanmazsa, bu bir insan həyatının və bir ailənin faciəsinə çevrilər. Onurğa əlmələrini 3-cü, 4-cü dərəcədən sonra dayandırmaq və bərpa etmək çox çətinləşir. Bugün hər 5 qız uşağından 3-ündə, oğlan uşağının 2-sində onurğa əriliyi var. Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzi Respublikamızda bu xəstəliklə məşğul olan yeganə ixtisaslaşmış Alo, salam Kamil. Necəsən? Hava nə yox? Haradasan belə?
Heçlə, mən də burdayam. Zalın yanındayam. Yaxşı, onda sən qalxara, mən də gəlirəm. Qalxıram zalan. Oldu, sağ ol. Oldu, yaxşı. Qalxıram. Oldu, sağ ol. Nə məsələdir? Sonu nə oldu? Sonu nə oldu? Heç, mən heç sən danışıyorum, nə oldu? Nə məsələdir? Heç nə qaqa, maşinadan vurdum mənə. Uyda. Heç nə qaqa, telefonla danışırdım, başım qatışdı telefona. Bir də baxdım ki... Sənə milyon dəfə demişəm ki, maşın sürəndə telefonla danışmadı, hə? Yenə öz bildiyivi eləyirsən, hə? İndi nətərdir qızın vəziyyəti, hara aparmısan, haradadır? Bir dənə xəstəxanə aparım, yerləşdirdim ara. Hə? Həkim çıxdı, dedi, onurqa sümüyündə problemlər var, vəziyyət ağırdır. Uyudur. Eşinə, düşdüyüm, durduğum yerdə düşdüm zibilə. Problem istənə, əl çəkmir də. Deyən görüm, yə, mamam işlədiyi yer onurqa mərkəzidir, deyən. Bir dənə zəng eləyim ona görə. Nə deyir? Alo, baba. Necəsən? Ay, arvat, bir deyən da niyə gəlmirsən, gəlmirsən? Deyən da söz deyirəm sənə. Bu, mənim dostum var, Muxtar. Onun biraz problemi çıxıbdır. Heç nə, maşından gedəndə bir dənə adam vurubdur. İndi vəziyyət biraz yaxşı deyil, xəstəxanadadır. Ölüb sənə niyə zəng eləyirəm, səndə? Deyəndə bir axıra kimi qulaq asdı, ha? Deyirəm, xəstəxanadadır. Aparıb xəstəxanaya, amma vəziyyəti yaxşı deyil. Hə, nə bilim, deyirlər, şey, nədir bu, onurqadı, beldi, nəsə, oradan zədələnibdir. Bunu nətər eləyək, gətirək sizin xəstəxanaya bir orada baxın da buna. Hə, hansı xəstəxana? Xəzər. Hə, tanıyıram oranı. Hə, Muxtar tanıyır. Neftçilərdə? Hə, yaxşı. Yaxşı, onda şey elə bizə xəbər eləyərsən də biz də gələk. Yaxşı, oldum amma, sağ ol. Oldu, yaxşı, sağ ol, qurbam, sağ ol. Şey, mamam deyir ki, bu Xəzər klinikasının baş həkimi mamamın tələbə yoldaşıdır. Deyir, zəng eləyib, tapşırıram, köçürsünlər ora. Ora yaxşı xəstəxana, bir dəfə də problemimiz olub. Ora aparmışıq, müayinə eləyiblər. Hə, deyir, aparsınlar, orada bir yaxşı müayinə eləsinlər. Görək nədir, nə deyil, əgər ehtiyac olsa, mamam gələ xəstəxanasına da sonra köçürlərik. Ay Allah, yaxşı. Sadə görüm nə olur, bu nə qan qaraçılıq? İş məni deməyik, qardaş, iş məni deməyik. Nə olur, nədir, nə məsələdir? Başımız problemlə açılmır, qardaş. Bazım gələn qonşusu bazıma zəng eləyibdir ki, yoldaşın içib qapının ağzında konsert verir. Getmişəm ki, nə vəziyyət, yavırçılıq, qardaş. Yavırçılıq, içib gəlib uzanıb qapının ağzına. Onun qonşamısı yığılıb, yavırçılıq edib, yavır eləyib bizi, valla. Yazıq qız, indi nə inir? Nə bilim, aparmışam evə, deyirəm ki, valla içmə də, bu zəhrimarı içmə. Oturub zülüm-zülüm ağlayır. Deyir, yaxa qutara bilmirəm, nə bilim neyə işin, nə bilim neyə. Başımız problemdən asılmaz ki, qardaş, valla. Bütün problemlər elə bilir, bizi tapır. Qardaş, şəhər bizi gəlir, bizi tapır da. Yaxşı olar, yaxşı olar, gecədək, görək neyini edir.
Tez gəlin, təsdən ürəyi dayanır, həkim, tez gəlin, təsdən ürəyi dayanır. Hayatıma girən gündən sənin üzün gözün gülmədi. Buradan mən içəri bacımı görmək istəyirəm. Nə olur mən içəri buraxın bacımı görüm, xahiş edirəm. Deyəsən qədən bu bir parəcə aşiq oldu. Tutulmur, sənə. Buraxın kim var burada? Kəndəşim, sənə. Fidan, ged öz hayatını yaşa Fidan. Mən nəsələr olmaz Fidan, mən nəsələr olmaz. O kız sen hayatıma giren günden senin yüzün gözün gülmedi.